بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Birinci əzbə değerli Müsləman bacı və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə ucaq böyük olaraq bizdən haqq təqvası ilə qorxmağı nəsiyə edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Allah Subhanahu wa Taala-dan qorxmaq, Rəbbimizin üzərimizdə olan əmrlərini yerinə yetirmək və nəyə ki bizlərə qadan edibsə və nədən ki uzaq durmağı əmr edibsə o şeylərdən çəkinməklə, uzaq durmaqla bu sifətə nail olmaq olar. Allah Subhanahu wa Taala sonsuz sayda həmd sənalar olsun ki, Allah Subhanahu wa Taala bizlərə nəsib edib ki, bu günə dərslər keçirik və müsəlmanların faydalanmasına, müsəlmanların Allah Subhanahu wa Taala'nın dini öyrənməsinə səbəb olur. Və vaxtaşırı inşallah biz sünnə namazları barəsində danışacağıq və artıq işə namazından sonra olan 4 rükət qılınan 4 rükət sünnə barəsində danışdıq. Həmçinin duha namazı barəsində danışmışıq. Və inşallah bu günləri çox sayılı verilən suallardan, yəni vitr namazı barəsində olacaq və vitr namazı barəsində ətraflı, yəni bu namaz barəsində nə gəlibsə çalışacaq ki, o şeylər barəsində ətraflı şəkildə söz açaq və danışaq. Vitr tək deməkdir. Vitr tək deməkdir və Allah Subhanahu wa Taala'nın isimlərindəndir. Əl-Vitr. Və necə ki, hədisdə gəlib ki, Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, فَإِنَّ اللَّهَ عَزَّ وَجَلَّ وِتْرٌ. Yəni, Allah Subhanahu wa Taala عَزَّ وَجَلَّ olan Allah vitrdir. Və yuhibbu vitr. Və tək olanı da Allah Taala sevir. Allah Taala təkdir və tək olanı da Allah Subhanahu wa Taala sevir. Və tək sayılı qılınan bir namazdır. Necə ki, Allah Subhanahu wa Taala Muzammil surəsində buyurur ki, həqiqətən Rəbbin bilir ki, sən yatağından qalxıb bəzən gecənin təqribən 3-də 2-sini, bəzən yarısını, bəzən də 3-dən 1-ini namaz qılırsan. Səninlə birlikdə olan bir zümrə də belə edər. Allah Subhanahu wa Taala buyurur. Və bilirsiniz ki, gecə namazları, gecə ibadətləri Allah Rasulü Muhammed sallallahu əleyhi və səlləmə vacib idi qılmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm üçün vacib idi. Lakin ümməti üçün isə bu nədir? Sünnə olan bir əməldir. İkinci söylənir ki, bütün namazlar, əziz müsəlmanlar, bütün namazlar vitrdir. Yəni, bütün namazlar vitrdir nə deməkdir? Gecə namazlarından olan qiyamülleyl, təhəccüd, həmçin Ramazan ayında qılınan təravih namazları. Və bunlar hər birisi qılındığı zaman, sonda vitr qılmaqla, yəni bir rükət vitri qılmaqla bütün bu namazlar vitrin yerinə keçər. Bütün bu namazlar vitrin yerinə keçər. Sadəcə insan, necə ki, alimlər söyləyiblər ki, əgər sən yatıb durursansa, bu artıq sayılır qiyamülleyl. Yatıb durursansa, bu qiyamülleyl sayılır. Və həmçinin əgər sən gecəni yatmırsansa, oyaq qalırsansa, bu artıq təhəccüd adlanır. Təhəccüd namazı adlanır. Və həmçinin Ramazında təravih də, yəni sözün mənası istirahət deməkdir. Yəni hər 2 rükətdən, 4 rükətdən sonra imam insanlara istirahət verir ki, insanlar dincəlsin və bu da təravih adlanır. Və bu namazların sonunda bir rükət qılmaqla artıq sən nə deyir? Bütün namazları vitrin yerinə keçmiş olur. Sadəcə niyyətdir, o da niyyətə görə ya qiyamı leyli qılırsan, ya təhəccüdü qılırsan və Ramazanda da təravih namazlarını qılırsan. Necə ki, gəlib ki, Abdullah ibn Ömər radiyallahu anhudan ki, Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem minbərdə ikən bir kişi ondan gecə namazları haqqında soruşur. Və Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, iki rükət qılın. Sübh namazının vaxtının daxil olmasından qorxduğunuz zaman bir rükət vitr namazı qılıb, beləliklə cüt-cüt qıldığınız namazların cəmi sayını təkləşdirin. Beləliklə vitr gecə qıldığınız namazların sonuncusuydu. Vitri Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, gecə qıldığınız namazların sonuncusuydu. Və bununla da namazlar nədir? Bağlanır.
Üçüncü, dəyərli müsəlmanlar, söylənir ki, vitr namazının hökmü nədir? Vitr namazının hökmü nədir? Bəzi alimlərə görə, İmam Abu Hanif və Rahimahullah və Hənəfi məhzəbində vitr namazı qılmaq vacib olan namazlardandır. Yəni, onlar bunu vacib sayırlar. Digər alimlərə görə, İmam Məlikdir, İmam Şafidir, İmam Əhmədin İbn Teymiyyə Rahimahullah da bu görüşdədirlər ki, vitr namazı sünn-i müəkkəd, yəni ki, təkid olunmuş bir sünnətdir. Təkid olunmuş bir sünnətdir, vacib deyildir. Və vacib olmamasına dəlil Allah Rasulü Muhammed s.ə.v-in vitr namazını minik üzərində qılması bu namazın fərz olmamasına ən böyük dəlillərdən. Necə ki, İbn Ömər radiyallahu anh deyir ki, Allah Rasulü Muhammed s.ə.v-i dəvənin üzərində vitr namazını qıldığını gördüm səfərdəyikən. Və bu dəlildir ki, Peyğəmbər s.ə.v miniyi üzərində heç vaxt fərz namazını qılmayıb. Peyğəmbər s.ə.v miniyi saxlayardı, düşərdi, fərzi qılardı. Yəni, varid olmayıb Allah Rasulü s.ə.v-dən ki, fərz namazını minikdə qılsın. Amma vitri qıldığı üçün alimlər söyləyirlər ki, onu göstərir ki, nədir? Vacib deyil, sünnədir. Və sünnə müəkkəd, yəni təkid olunmuş sünnət namazlarındandır. Və yeganə namazlardandır ki, və həmçində sübh namazının iki rükəti, sünnəti, sübh namazı iki rükət sünnəti və həmçində vitr namazı yeganə namazlardan, sünnə namazlardandır ki, səfərdə belə Peyğəmbər s.ə.v onları tərk etməzdir. Tərk etməzdir, onları qılardı. Və necə ki, gəlib ki, Ayşə radiyallahu anhədən sübh namazının iki rükət sünnəti barəsində ki, Allah Rasulü s.ə.v buyurur ki, sübh namazının iki rükət sünnəti dünya və onun içərisində olan hər bir şeydən xeyirlidir. Allahu akbar. Həmçinin dəyərli müsəlmanlar, dördüncü vitr namazı barəsində söylənir ki, vitr namazının vaxtı nə vaxt daxil olur? Deyilir ki, dəyərli müsəlmanlar, vitr namazının vaxtı işa namazının sünnəsindən sonra sübh namazına dək qılmaq olar. Və deməli, işa namazının sünnəsindən sonra İşa namazı sünnəsindən sübh namazına qədər, yəni sübh namazının girmə vaxtına qədər vitr namazını etmək olar, qılmaq olar. Və necə ki, Allah Rasulü s.ə.v-dən gəlib ki, səhər açılarsa, yəni sübh artıq daxil olarsa, vitr qılmayanın vitri yoxdur, deyir Peyğəmbər s.ə.v. Yəni sübh daxil oldusa, vitri qılmayanın vitri yoxdur, Peyğəmbər s.ə.v. belə buyurur. Beşinci, dəyərli müsəlmanlar, vitr namazı barəsində deyilir ki, Allah Rasulü s.ə.v. vitr namazını nə vaxt qılardı? Yəni, gecənin hansı hissəsində qılardı, daha doğrusu. Peyğəmbər s.ə.v. Ayşə radiyallahu anhədən gəlib ki, vitr namazını gecənin əvvəlində, gecənin ortasında və gecənin axırında da nə edərdi? Peyğəmbər s.ə.v. vitr namazını qılardı. Və hədistə də Ayşə radiyallahu anhə deyir ki, Allah Rasulü s.ə.v. ən əfsəl saydığı vaxt sübh namazına yaxın bir vaxtdır. Yəni, gecənin sonunda, buna da gecənin üçdə biri deyilir ki, ən əfsər olan vaxtı o vaxtdır ki, hansı ki, Allah Rasulü s.ə.v. vitr namazını o vaxtı daha çox qılar. Lakin Ayşə radiyallahu anh deyir ki, həm əvvəli qılıb, həm ortası qılıb, həm axırı. Ən çox qıldığı isə axırıdır. Deməli, əvvəli də qılmaq olar, ortasında da gecənin və həmçin ən əfsər olan gecənin son vaxtında daha nədir, əfsəldir o vaxtı qılmaq. Və necə gəlib ki, Abdullah ibn Ömər radiyallahu anh rəvayət edir ki, Allah Rasulü s.ə.v. belə buyurdu. Vitr gecənin axırında qılınan bir rükətdir. Vitr gecənin sonunda qılınan bir rükət namazdır. Altıncı, dəyərli müsəlmanlar, vitr namazı barəsində alimlər söyləyirlər ki, vitr namazından sonra namaz qılınırmı? Yəni, vitri bir kimsə qılıbsa, ondan sonra gecə ayıldığı zaman hər hansısa bir namaz qıla bilərmi? Bəzi alimlərə görə, bu fikri bir məsələ olduğuna görə, ola bilər ki, hər hansı bir başqa bir tələbələrdən eşidəsiz tam əksini. Bəzi alimlərə görə, vitr namazı son namazdır. Yəni, əgər bir kimsə vitr namazını qılıbsa, bununla namazlarını, gündəlik qıldığı namazları tamamlayıb. Onun necə ki, bundan öncə söylədik ki, vitr gecənin axırında qılınan bir rükət namazdır. Yəni, gecənin sonunda qılınan bir rükət namazdır. Və bununla namazlarını tamamlamış olur. Bununla namazlarını tamamlamış olur. Ola bilər ki, insan yorğun olsun və işa namazından sonra vitr namazını qılıb yatsın. Lakin gecə ayıldıqda
gecə ayıldıqda o hər hansısa bir namaz qıla bilərmi? Bəzi alimlər söyləyiblər ki, iki rükət namaz qıla bilər. Necə ki, Səhih Müslimdə hədis varid olmuşdur ki, Allah Rəsulü Muhammed sallallahu əleyhi və səlləm vitr namazını 11 rükət qıldı. 11 rükət qıldıqdan sonra, yəni vitri qıldıqdan sonra 2 rükət oturaq halda Peyğəmbər sallallahu əleyhi və səlləm namaz qılır. Allah Rəsulü sallallahu əleyhi və səlləm oturaq halda 2 rükət namaz qılır. Və ona görə də əgər bir kimsə vitri qılıb yatıbsa, gecənin müəyyən vaxtı ayıldığı zaman dəstnamaz alıb 2 rükət dəstnamaz namazı və yaxud da 2 rükət tövbə namazı nədir? Qıla bilər. Lakin bəzi alimlərə görə isə bundan da çox qıla bilər. Lakin bir gecədə, burada bir məsələdir, bir fayda da var ki, bir gecədə iki dəfə vitri qılmaq olmaz. Əgər kimsə qılıb vitri yatıbsa və gecə oyandıqda bir neçə, yəni 2-2, bir neçə rükət nafilə ibadə edib, sonra yenidən vitri qılması düzgün deyildir. Çünki Allah Rəsulü Muhammed sallallahu əleyhi və səlləm buyurur ki, bir gecədə iki dəfə vitir qılınmaz. Bir gecədə iki dəfə vitir qılınmaz. Allah aləm, yəni Allah daha doğru bilir, ən doğrusu odur ki, əgər bir kimsə vitir namazını qılıb yatıbsa, ondan sonra gecə ayıldığı da iki rükətdən artıq namaz qılmasın. Ən doğru olan da budur. 7-ci vitir namazı barəsində söylənir ki, vitrin qəzası varmı? Yəni, vitr namazını bir kimsə qılmayıbsa, onun qəzası varmı? Söylədiyimiz kimi, Allah Rəsulü Muhammed sallallahu əleyhi və səlləm buyurur ki, yəni, səhər açılarsa, vitr qılmayanın vitri yoxdur. Sübh namazına qədər vitr qılmayan şəxs ondan sonra onu tək sayda yox, cüd sayda qəzasını qıla bilər. Bu, Peyğəmbər sallallahu əleyhi və səlləmdən Ayşə radiyallahu anha vasitəsilə rəvayət olunmuşdur. Necə ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm, Ayşə radiyallahu anha deyir ki, xəstələndikdə və ya başqa səbəbdən gecə qılmadığı namazı gündüz 12 rükət qılardı. Biz söylədiyimiz kimi, Allah Rəsulü sallallahu əleyhi və səlləmə gecə namazları, yəni ki, qılmaq vacib idi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm 11 rükət qılırdısa gecə namazlarını, əgər hər hansı bir xəstəlik, başqa rəvayətdə gəlib ki, yatıb qaldıqda, səhər oyandıqda Allah Rəsulü sallallahu əleyhi və səlləm sübhdən sonra onların sayını tək yox, cüt olaraq 12 rükət qılardı. Ona görə də alimlər söyləyirlər ki, əgər sən 3 rükət qılırsansa, ayıldıqda, yəni əgər yatıb qalmısansa gecəni vitri qılmamısansa, 4 qılacaqsan. 5 qılırdınsa, 6 qılacaqsan. 1 qılırdınsa, 2 qılacaqsan. Deməli, nədir? Cüt edib qılacaqsan. Həmçinin yenə də dəyərli müsəlmanlar 8-ci vitr namazı barəsində söylənir ki, söylədiyimiz kimi səfərdə də belə Allah Rəsulü Muhammed sallallahu əleyhi və səlləm vitr namazını qılardı. Yaxşı. Belə bir sual ortaya çıxır. Səfərdə ikən səfərdə olan insan bilir ki, namazları birləşdirib qılır. Və əgər bir kimsə məğrib vaxtı, məğribi qıldıqdan sonra işa namazını da qılarsa, ondan sonra vitr namazını qıla bilərmi? Alimlərin rəyinə görə, əgər bir kimsə səfərdə ikən məğribi qılıb, dalıcan işanı qıldıqdan sonra vitr namazını qıla bilər. Vitr namazını qıla bilər. Həmçinin dəyərli müsəlmanlar, deməli, vitr namazı barəsində 9-cu söylənir ki, vitr namazı bir rükət qılmaq olarmı? Bir rükət qılmaq olarmı? Bəzi alimlər bir rükət qılmağı caiz görməyiblər. Deyiblər ki, olmaz bir rükət qılmaz. Lakin ən doğrusu və ən səhi odur ki, bir rükət qılmaq olar və bu barədə Allah Rəsulü sallallahu əleyhi və səlləmdən bir çox hədislər varid olmuşdur. Bir çox hədislər varid olmuşdur. Hətta Osman radiyallahu anhu da bir rükət qılardı. Ola bilər insan evə gec gəlsin və yorğun halda gəlsin, işə namazını qılandan sonra dərhal bir rükət qılıb, onunla da nə etsin? Namazlarını bitirsin. Deməli, bu məsələdə doğru rəy odur ki, bir rükət qılmaq olar. Bir rükət qılmaq olar. Deməli, vitr namazı barəsində dəyərli müsəlmanlar 10-cu vitr namazının rükətlərinin sayı nə qədərdir? Nə qədər qılmaq olar? İbn Abbas radiyallahu anhundan gəlib ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm, həmçinin Ayşə radiyallahu anhundan gəlib ki, 11 rükət qılardı vitr namazını. Bəzi rəvayətlərdə Səhih Buxari Müslimdə gəlib ki, 13 qılardı.
Yəni Peyğəmbər sallalləm 13 rükət namaz qılardı. 11 də varid olub səhih yolla və 13 də varid olub səhih yolla. Həmçinin dəyərli müsəlmanlar deməli 11-ci vitr namazı barəsində vitr namazında qunut tutmaq barəsində nə yəni? Yəni bu vacibdirmi yoxsa yox? Ümumiyyətlə yəni alimlər söyləyirlər ki, vitr namazında yəni qunut tutmaq bu ancaq bəzi alimlərə görə fikir məsələdir və alimlər bu məsələdə ixtilaflar ediblər. Bəzi alimlərə görə də söyləyirlər ki, qunut yalnız Ramazanda tutulur. Ramazanda təravihlər qılınan zaman axırıncı rükətdə nədir qunut tutulur. Bəzi alimlər söyləyiblər ki, 5 namazın 5-ini də tuta bilərsən. Bəzi alimlər söyləyiblər ki, bu insanın öz ixtiyarına verilir. İstəsə tuta bilər, istəsə tutmaya bilər. Bəzi alimlərə görə süb namazında tutulur. Lakin Allah Rasulü Muhammed s.ə.v-in sünnətinə baxdıqda biz görürük ki, Peyğəmbər s.ə.v qunut dualarını 5 namazın 5-ində də tutub. Və ən çox da tutduğu süb namazında olub 1 ay. Hətta rivayətlərdə gəlib ki, Allah Rasulü s.ə.v bəzi tayfalara qarşı bədduada tutub, bəddua etdiyi üçün tutur. Yəni ümumiyyətlə qunutun səbəbi nədir? Qunut o səbəblə tutulur ki, əgər imtahanlar gəlibsə, hər hansı bir bəla, müsibət gəlibsə və yaxud da Peyğəmbər s.ə.v zamanında biz bilirik ki, müşriklərin təzikləri artdığı üçün Peyğəmbər s.ə.v nə edərdi? Qunut duaları edərdi. Və həmçin gəlib 5 namazın 5-ində də, süb namazında ən çox edərdi və həmçin də vitr namazında sonuncu rükətdə Allah Rasulü Muhammed s.ə.v-dən qunut duaları varid olur. Və namazın içərisində axırıncı rükətdə qunut tutulduğu zaman, əziz müsəlmanlar, iki ovucun içərisində baxılır. Dua etdiyi zaman ovucun içərisində baxılır. Və bəzi məzhəblərdə qunut duası edildikdən sonra əllər üzə sürtülür. Əhl-i sünnə vəl-cəma, salih sələflər söyləyirlər ki, Allah Rasulü Muhammed s.ə.v-dən bu barədə heç bir səhih və zəyib uydurma belə rəvayət olunmayıb hədis. Heç bir şey yoxdur. Əksinə, səhih hədislərdə gəlib ki, Allah Rasulü s.ə.v-dən bir neçə tayfaların, bir neçə Peyğəmbər qəbilələrin, Ril, Zəqvan, Bəni Süleym qəbilələrinə qarşı Peyğəmbər s.ə.v-dən bədduada bulundu. Bəddua etdi, lakin o bədduadan sonra, bitirəndən sonra Peyğəmbər s.ə.v əllərinin üzünə sürtmədən yanlarına saldı. Və ən səhih olanı da budur. Bu alimlər söyləyiblər ki, əhlüsünnə alimləri ki, əli qunutdan sonra üzə sürtmək nədir? Bidətdir. Hansı ki, heç bir dində əsli yoxdur. Heç bir əsli yoxdur. Və həmçinin də dəyərli müsəlmanlar, qunut duası söylədiyimiz kimi axırıncı rükətdə edilir. Axırıncı rükətdə namazın hansı hissəsində edilir? Səhih odur ki, Allah Rasulü Muhammed s.ə.v-in hər iki məqam barəsində hədislər rəvayət olunur Buxarı Müslümdə ki, Peyğəmbər s.ə.v rükudan öncə də edərdi, yəni rükuya gedməmişdən öncə, Semiyallahu limən rükudan öncə edərdi və həmçində gəlib ki, rəvayətlərdə Peyğəmbər s.ə.v rükudan sonra da edərdi. Rukudan sonra, yəni Semiyallahu limən həmid Rabbənə və ləkəl həmid və sonra əllərini qaldırardı və dua edərdi. Və dua etdikcə sahabələrdən gəlib ki, Peyğəmbər s.ə.v dua etdikcə sahabələr də arxadan amin deyərdilər. Və bu əsərlər də həm İbn Ömərdən, həmçinin Şeyx Hüseymin rahimahullah deyir ki, Ömər radiyallahu anhudan və həmçinin digər sahabələrdən onların Peyğəmbər s.ə.v-in dualarından sonra amin demələri varid, səhi əsərlərlə varid olmuşdur. Bu da dəyərli müsəlmanlar, deməli, vitr namazında olan qunut duaları barəsindədir. Həmçinin 12-ci dəyərli müsəlmanlar, vitr namazında hansı surələr oxunur? Vitr namazında oxunan surələr hansıdır sünnəyir? Gəlib ki, Allah Rasulü Muhammed s.ə.v vitr namazının birinci rükətində Səbbih ismi Rabbikəl ələ, yəni ələ surəsini oxuyardı. Allah Rasulü Muhammed s.ə.v ikinci rükətdə Qul yə əyyuhəl kəfirun, kəfirun surəsini oxuyar. Üçüncü rükətdə isə Qul huvallahu əhəd, İxlas surəsini Peyğəmbər s.ə.v oxuyar. Yəni bu üç surə
üç rükətdə Peyğəmbər s.ə.v-dən varid olmuşdur. Həmçinin dəyərli müsəlmanlar 13-cü vitr namazından sonra zikir barəsində səhih gəlib ki, hədislərdə ki, Allah Rasulü s.ə.v sal vitr namazında salam verib bitirdikdən sonra belə deyərdi: Subhanəl məlikil quddus, Subhanə məlikil quddus, Subhanə məlikil quddus. Peyğəmbər s.ə.v bu səhih yolla varid olub. Rabbil mələikədə və ruh zikri isə Darakutun rəvayət edir və Şeyh Alban rəhməhullah deyir ki, bu hissə zəifdir. Bu isə zəifdir. Sonuncu, dəyərli müsəlmanlar, deməli 14-cü vitr namazı barəsində vitr namazı rükətləri necə qılınır? Və bu barədə də qardaşlardan çox suallar verir ki, necə qılaq? 3 rükəti necə qılaq? Məğribə oxşasın, yoxsa məğribə oxşamasın? 5 necə qılınır? Diqqətlə bunu dinləyin bu hissəsini. Əziz müsəlmanlar, Peyğəmbər s.ə.v-dən varid olan səhih hədislərdə Peyğəmbər s.ə.v bir rükət də qılıb. Bu birinci variant, birinci forması, şəklidir. İkinci şəkli 3 rükət Peyğəmbər s.ə.v qılardı. 3 rükət qılardı. 2 rükət qılardı, salam verərdi Peyğəmbər s.ə.v, durardı ayağa, bir rükət tək qılardı. İkinci forması, 3 rükətlinin ikinci forması Peyğəmbər s.ə.v deməli, 3 rükəti qılardı, 3 rükəti və ortada təşəhhüdə oturmazdı. Yəni, məğribə oxşatmazdı Peyğəmbər s.ə.v. 3 rükəti ardıcı qılardı və 3-cü rükətdə təşəhhüdə oturar və ondan sonra salamları verərdi. Həmçə, Allah Rasulü s.ə.v. 5 rükət qılardı. 5 rükət qıldığı zaman Peyğəmbər s.ə.v. ardıcı 5 rükəti qılar, heç birində də təşəhhüdə oturmazdı. Və sonuncu rükətdə, 5-ci rükətdə Allah Rasulü təşəhhüdə oturar və nə edərdi? Salam verərdi. Həmçinin Peyğəmbər s.ə.v 7 rükət qılar. 7 rükəti ardıcıl qılar və arada heç bir təşəhhüdə oturmazdı. 7-ci rükətdə təşəhhüdə oturar və sonra nə edərdi? Salam verərdi. 9 rükətə gəldikdə isə 8 rükət Allah Rasulü s.ə.v ardıcıl qılar. 8 rükət ardıcıl qılar, təşəhhüdü oxumaq, sonra qalxardı ayağa və nə edərdi? Bir rükət qılaraq tamamlayardı. Deməli, 9 rükət qıldığı zaman 8-ci rükətdə təşəhhüdə oturardı Peyğəmbər s.ə.v. Ondan sonra qalxardı, 9-u qılardı tək. O ki, qaldı 11 rükətə, gəlib ki, 10 rükət cüt-cüt qılıb. Peyğəmbər s.ə.v cüt-cüt qılıb. Peyğəmbər s.ə.v 10 rükəti cüt-cüt qılardı. 2, 4, 6, arada salam verməzdi Peyğəmbər s.ə.v və təşəhhüdə oxumazdı. 8, 9-da Peyğəmbər s.ə.v gəlib ki, 9-cu rükətdə Peyğəmbər s.ə.v nə edərdi? Daha doğrusu, 10 rükəti qıldıqdan sonra 10-cu rükətdə Allah Rasulü s.ə.v təşəhhüdə oturar və sonra qalxardı, bir rükət tək qılardı və bununla da nə edərdi? Namazları, vitr namazını tamamlayardı. Bu, dəyərli müsəlmanlar, vitr namazı barəsində, yəni ki, topladığımdır. Allah subhanahu wa ta'ala dua edirəm ki, Rəbbimiz bu dəstlərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı, bərəkətli dəstlərdə etsin. Dua edirəm ki, Allah subhanahu wa ta'ala bizləri fitnədən və onun əhlindən hifz etsin, qorusun. Allah subhanahu wa ta'ala bizim düşmənlərimizin qəlbindən qorxu, zəlilliyi salsın daima. Allah ta'ala bizləri onların gözlərində daima izzətli, qüdrətli və hörmətli etsin. Və bizləri bu dünyadan yalnız müsəlman olduğumuz halda göstərsin. Subhanəkə Allahumma və bihamdik əşhədu an la ilahə illə əntə əstəğfiruka və tub iləyik.